Xarici İşlər Nazirliyi Almaniyada səfərdə olan Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanın Azərbaycanın qüya danışıqlar prosesinə maneçilik törətdiyini, buna baxmayaraq Ermənistanın sülh prosesinə sadiq olduğunu və bir neçə gün əvvəl rəsmi Bakı tərəfindən təqdim edilən sülh sazişi üzrə təklifləri nəzərdən keçirməsi ilə bağlı bəyanatına münasibət bildirib. Nazirliyin sözçüsü Ayxan Aczadə Mirzoyanın istinad etdiyi təkliflərin bir neçə gün deyil, 15 gün bundan əvvəl Azərbaycan tərəfindən təqdim edildiyini deyir. Onunla yanaşı Ermənistan xarici işlər nazirinin bu bəyanatından göründüyü kimi, Ermənistan tərəfi sülh sazişi üzrə danışıqlar prosesi barədə yenidən manipulyasiyaya yol verir və özünü konstruktiv tərəf kimi təqdim etməklə beynəlxalq ictimaiyyəti çaşdırmaq məqsədi daşıyır. Məlum olduğu kimi, məhz Ermənistan tərəfi sülh sazişi üzrə danışıqlar prosesinin razılaşdırılmış gedişatını pozaraq Ötən dekabr ayında danışıqlardan imtina edib. İndi isə sülh sazişi üzrə danışıqlara qayıtma qəbəzinə prosesə süni maneələr yaradır. Onun sözlərinə görə Azərbaycan Ermənistandan fərqli olaraq sülh sazişinin mətni üzrə danışıqların qısa müddət ərzində keçirilməsinin tərəfdarıdır və buna hər zaman hazırdır.